il 4 fəsildən ibarətdir. Rafael hər fəsildə 2 dəfə saçını kəsdirir. Kəsimlərdən birini qayçı, digərini isə Daraq adlı bərbərxanalarda etdirir. Hansı variantlar Rafaelin il ərzində olan saç kəsimlərinin sayını göstərir? Rahat hesablamaq üçün diaqram da verilib. Diaqramda ilin bütün fəsilləri, yəni yaz, yay, payız, qış və hər fəsildə 2 dəfə edilən saç kəsimi qeyd edilib. Biri qayçı, digəri isə Daraq adlı bərbərxanalarda. Məsələn, yaz üçün ilk X qayçı, digər X isə Daraqda. Eyni qaydada yay üçün ilk X qayçı, digər X isə Daraqda. Payız üçün ilk X qayçı, digər X isə Daraqda. Və son olaraq, qış üçün ilk X qayçı, digər X isə Daraq adlı bərbərxanalarda etdiyi saç kəsimləridir. Hansı cavab Rafaelin il ərzində etdiyi saç kəsimlərinin sayını düzgün ifadə edir? Deməli, yazda 2 dəfə, yayda 2 dəfə, payızda 2 dəfə və qışda 2 dəfə saç kəsimi. 2 dəfə yazda, üstəgəl 2 dəfə yayda, üstəgəl 2 dəfə payızda və üstəgəl 2 dəfə qışda. Bərabərdir 8 saç kəsimi. İndi hansı cavabların cəminin 8 olduğuna baxaq. 2 üstəgəl 2 bərabərdir 4. Deməli, bu deyil. 4 üstəgəl 4, üstəgəl 4, üstəgəl 4 bərabərdir 16. 16 da deyil. Yəni, bu da 8 deyil. 4 üstəgəl 4 bərabərdir 8. Bu, aldığımız cavabla eynidir. 2 üstəgəl 2, üstəgəl 2, üstəgəl 2. Bu da yazdığımız ifadə ilə eynidir. Ona görə, bunu da düzgün cavab olaraq qeyd edək. 2 üstəgəl 4 bərabərdir 6. Yəni, bu variant da düzgün deyil. Deməli, bu iki cavab Rafaelin il ərzində etdirdiyi saç kəsimlərinin sayını düzgün ifadə edən cavablardır.